Sumqayıt Şəhər Ağsaqqallar Şurasının təşkilatçılığı ilə Sumqayıt doğma evimizdir. Onun şan şöhrətini özünə qaytarmaq hər birimizin borcudur adı altında tədbir keçirildi. Tədbiri giriş sözü ilə açan Şəhər Ağsaqqallar Şurasının sədri Müzəffər Cilmov bildirdi ki, 67 il öncə salınan Sumqayıt şəhəri son bir ildə öz intibah dövrünü yaşayır. Bu da ölkə başçısının Sumqayıta və Sumqayıtlara göstərdiyi diqqət və qayğısının bariz nümunəsidir. Qeyd olundu ki, bir il ərzində Sumqayıt şəhərində ətraf mühitin mühafizəsinə və insan sağlamlığına hesablanmış mühüm tədbirlərin həyata keçirilməsinə başlanıldı. Qısa müddət ərzində aparılan geniş miqyaslı abadlıq, quruculuq, yenidən qurma və yaşıllaşdırma işləri sayəsində Sumqayıt ən abad və yaşıllıqlarla zəngin şəhərə çevrildiyini müşahidə etmək mümkündür. Diqqətə çatdırıldı ki, şəhərdə möhtəşəm bulvarın yaradılması, sülh və sahil küçələrinin yenidən qurulması, şəhərdə bir sıra sosial yönümlü obyektlərin, o cümlədən Heydər Əliyev mərkəzinin, Uşaq İncəsənət və Şahmat Məktəbinin tikintisi, dram teatrının əsaslı təmiri, dam örtüklərinin vurulması, hündür mərtəbəli yaşayış evlərinin yeni liftlərlə təmin olunması, bir çox binaların fasadlarına aqlay daşlarının vurulması, məhəllə daxili yolların asfaltlanması görülən işlərə bariz nümunədir. Tədbirdə digər çıxış edənlər də aparılan abadlıq quruculuq işlərindən geniş bəhs etdilər. Bundan əlavə tədbirdə həmçinin narkomaniyanın törətdiyi problemlərdən geniş söhbət açıldı. Vurğulandı ki, narkomaniya mübəşəri problemdir. Bütün cəmiyyət bununla mübarizə aparmalıdır. Tədbir diskussiya şəklində davam etdirildi. Əl-Əliyev, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.